Lente alınan bütün görüntülər realdır. Təsvir olsun ki, Buzovna çimərliyində, daha da olsun Buzovna İctimai Çimərliyinin yaxınlığında 2 nəfər 4-cü kurs tələbəsi oğlan batıb. Artıq 2 gündür ki, burada axtarış xilas etmə işləri davam edir. Və təəssüflər olsun ki, hələ də biz təbii ki, məlumatlı deyilik. Onlar ölüblər və yaxud da sağdılar. Amma ehtimal böyükdür ki, artıq cəsədlərin axtarışı gedir və 2 gündür ki, hava küləkli olmasına baxmayaraq burada axtarış xilas etmə işləyirdi. Bugün axtarışların 3-cü günüdür və biz də çəkmiş tutuq olaraq tam 0 nöqtədən həmin vətəndaşların batdığı yerdən çəkilişlər aparırıq və onların cəsədlərinin tapılmasında iştirak edirik. Dağlı sudadır. Batdığı nöqtəni nə bilirsiniz? İkisi çıxıb, ikisi batır. Həmin o çıxan şəxslər yerində göstəriblər, deyiblər. Dəqiqliyinə, harada hadisə baş verib. Burada təhlükəli yollardır. Dəmir yerdir, armaturdur, qayadır, çoxdur bu altında. Bizim əməkdaşımız bir dəfə düşüb orada, ilişib qalmışdır. Bir balayın çıxdırayın, dayandır axtarış. Bugün səhər tezdən altından buradayım. Axtarışların 3-cü günüdür və 3 gün ərzində bu ərazilərə, bu zorunlu ərazisini tam olaraq bu dayandığımız yerə baxılıb. Bəli, tam olaraq baxılıb, dağızda. Ehtimal var ki, axın başqa çimərliklər aparsın. Küləyin sürəti də güclü olub, artıq üst baldan yuxarı olub, ona görə də öz sürüş çox güclü olub. Hər şey ola bilər, yəni ehtimal var. Ümumiyyətlə, batdığı günü hava şəraitinə görə heç bir imkanımız olmayıb suya geniş edək, dağızlar. Ondan sonraki gün, bəli, dünki gündə artıq dağızlar eniş edib, geniş edirlər. Sütün dayalı, daşlı falan gəlib. Çox təəssüf, cəsəd tapılmıyır hələ də. Ola bilər ki, sürüş aparıb arası. O da ki, bir balaca bu ərazidən uzaqlaşıb. Adətən bu cür axtarış xilas etmə nə qədər davam edir? Yəni, maksimum nə qədər axtarmısınız? Ən maksimum olub 4 ay. 4 ay? Bəli, bəli. Zagırbada qəbul. Qəbul. Deməli, işləyən dağır suya inir. Aydın da qəbul olundu. Etdin. 5 metr suyun dibidir. 5 metr. Artıq dalğıc sudadır və xilas etmə davam edir. Komanda şəklində aslında burada iş gedir və dalğıcların xüsusi danışıq dilləri var suda. Yəni bu suya enirəm deməkdir. Hazırda həmin hərəkəti göstərdi. O deməkdir ki, suya enir. Dalğıc çatdı dibə. Bu ip vasitəsilə siz bir-birinizdən əlaqə nə kimi siqnallar verir dalğıc indi sizə? Yəni ümumiyyətlə özünü hiss eləmək, havasına baxmaq, nə isə axtarıb tapmaq və ümumiyyətlə axtarış gedə-gedə dalğıc artıq suda olduğu zaman ola bilər ki, cəsəd suyun üzünə çıxsın. Biz ona siqnal veririk ki, artıq axtarışı saxla, enişi saxla. Qalxmağa başlar. O siqnallar necə tənzimlənir? Misal üçün? Misal üçün bir dəfə dartırsan, özünü necə hiss eləmək deməkdir. O da eyni qaydada özünü yaxşı hiss eləyirsə, bir dəfə dartır. Pis hiss eləyirsə, üç dəfə dartır. Yəni, mən çıxıram. İki dəfə havaya baxmaq deməkdir, iki dəfə dartmaq. Üç dəfə dartmaq çıxış. Yəni, özünü ola bilsin, pis hiss eləyir və yaxud da tapıb nəsə, üç dəfə dartır ki, çıxıram, bildirir bizə. Suyun altında nə qədər qalacaq? Maksimum nə qədər qala bilər? Qala bilər, bir saat, saat yarım. O havanın özündən asılıdır. Baxır, dalğıcdan dalğıca da fərq var. Kim necə havası, nəfəs alır, dərinlikdən asılıdır o. Baxır, dərinlik nə qədər. Nə qədər çox dərinlik oldu, o qədər az vaxta çıxacaq. Çimərliyin hər tərəfində axtarışlar gedir və dalğıc komandası dəfələrlə balıqçılara işarələr etsələr ki, buradan çıxın, siz bizim işimizə mane olursunuz. Onlar getmir, indi biz arxadan yaxınlaşmağa çalışacaq. Ora çox təhlükəlidir, qayıqla yaxına getmək olmur. Arxadan qismən də olsa qumluq ərazidir, indi oradan yaxınlaşıb balıqçılara sual ünvanlamaq istəyirəm. Çünki elə özümə də maraqlıdır ki, bu cür təhlükəli
havada, təhlükəli şəraitdə və gözlərinin önündə axtarış getdiyi halda niyə israrla həmin ərazidə ov aparırlar? Hətta indi görürsünüz bəlkə də orada dalğıçlardan biri qayalıqlara çıxıb və balıqçılara buranı tərk edin deyir və amma heç kim getmir. Hər kəs öz yerindədir və rahatlıqla öz ovunu davam etdirir. Siz burada balıq ovlayırsınız, hə? Hər gün gəlirsiniz bura? Yox, boş vaxtım. Boş vaxtınız olanda. İndi bilirsiniz də burada Fövqəladə Hallar Nazirliyinin xilas etmə qrupu işləyir. Və burada 2 nəfər batıb. Xilas etmə qrupu sizə buranı tərk edin deyir, amma siz getmirsiniz. Qorxmursunuz? Yox, getsən niyə getmirsiniz? Onlar gələndə biz şeydən getsə gedək. Demədilər gedin. Bu küləkli havadır. Bəs bu küləkli havada ov eləmək, balıq ovlamaq təhlükəli deyil? Suya girməyək təhlükə ola bilməsin. Bəs düşə bilərsiniz, küləkdir. Gör bizim nə qədər məsafəmiz var. Burada 2 nəfər batıb. Bilirsiniz hansı şəraitdə batıb? Görmüsünüz? Bəs bu sizi narahat eləmir, orada cəsəd var. Narahat eləyir. Dostum, həmin sonun gözləməsidir, görəndə xırılır. Dayı, qorxmursunuz, dayı. Qorxmursunuz. Burada adam batıb, küləkli hava, siz də oturmuşsunuz, ov eləyirsiniz. Uşaq deyildik ki. Onlar da uşaq deyildi də, getdilər, batdılar. Biz indi balıqçılara yaxınlaşdıq. Soruşuram ki, qorxmursunuz, təhlükəlidir. Deyirlər, bizə heç kim heç nə deməyib. Yəni, buranı tərk etmək deyil. Ümumiyyətlə, səhər tezdən axtarış başlayan vaxtdan, çimərliyə gələnlər də, bu qayalığa çıxanlar da, hamısı xəbərdarlıq olunub hamıya. Axtarış gedən yerdir, bizə mançili ola bilər, kimsə görər cəsəti qorxa bilər. Hamısı deyilib, ola bilməz elə bir şey. Yəni, ümumiyyətlə, ən azından maniçilik törədirlər. Çünki bura dağış düşməlidir, daşın dibini axtarmalıdır. Biz də qoşuluruq. Əslində, bu təhlükəli olduğundan yanımızda Zağulba dalğıc axtarış qrupu da olacaq və mənim təhlükəsizliyim üçün ümumiyyətlə, suyun dibinə indiyim andan etibarən yanımda olacaqlar. Xilas etmə qrupu ilə suyun dibində çəkiliş etməyə çalışacağam və yanımda təbii ki məni mühafizə edən əməkdaşlar da olacaq. Həm olaraq bu nöqtədə burada 2 nəfər vətəndaş batdığı deyilir. İndi biz də çəkilişə davam etdiririk. Kifayət qədər çətindir. Bu dayandığımız ərazi qayalıqlarla əhatə olunur və batan şəxslər də ictimai çimərlikdə yox, bəs qayalıqların ərazisində suya daxil olublar və bu ərazidə batıblar. Yəni, bu dayandığımız ərazi qeyri-qanuni çimərlikdir. Yəni, burada çimmək əslində olmaz qadağandır.
Onlara dəfələrlə xəbərdarlıq olunub, nəticə itibarilə batıblar və hələ də xilas etmə işləri davam edir. Məhz vətəndaş məsuliyyəti olmalıdır və birmənalı şəkildə küləkli havada, qadağa dolunmuş ərazidə suya daxil olmaq olmaz. Bu yük neçə kilodur bu? Burada o kişi 8 kilodur. Hər yük 2 kilodur. Sonda yenidən sahilə qayıdırıq. Çətindir. Həm axtarış xilas etmə prosesi, həm də dənizin kənarında dayanıb sahilə qayıda bilməyənlərin ailəsinin göz yaşlarının fəryadını izləmək çətindir. Üç gün, gecə gündüz onlar da bu sahildə dayanıb bir ümid gözləyirlər. Dəqiq olmasa da hər hansı bir xəbər gözləyirlər. Zabir, ver verəm belə yiyən oğlu. Bundan batan oğlan ağrı təsirdir. Küləkli havada dənizdə batmaq asandır. Dənizin ləpələri anidən səni qucağına alır. Vətəndaş məsuliyyəti isə yenə ön plandadır. Burada birbaşa günahkar tapmaq, axtarmaq artıq gecdir. Planetin 75% su ilə örtülüb. Su əslində həyatdır deyirlər. Amma kiçik ehtiyatsızlıqdan bugün su həyatlar ala biləcək qədər də qəddardır. Bugün sizin xilas etmə qrupunuzla birlikdə axtarış əməliyyat prosesində iştirak etdik. Bunun üçün təşəkkür edirəm bu şəraiti bizə yaratdığınız üçün. Amma həm görünüş az idi, mən özüm də belə deyək, suyun dibinə endim və orada həqiqətən də bir daha insan bu görüntülərə, bu mənzərəyə şahidlik eləyəndə bir daha əmin olur ki, həqiqətən də xilas etmə qrupunun işi çətindir və indi də çimərlik mövsümüdür. İşiniz, belə deyək, 1-10 qalxıb və çətinləşib. Ümumiyyətlə, bu proses nə yerdədir? Vətəndaşlarımız burada yığışıb, toplaşıb, dənizdə batan şəxslər var. Bax, bununla bağlı məlumat verməyinizi istəyərdim. Əvvəla təşəkkür edirəm. Bildirirəm ki, biz hər zaman vətəndaşlara müraciət edirik. Yeri gəlmişkən sizin kanalın vasitəsilə də müraciət edirik ki, çimərlik seçərkən diqqətli olsunlar. Əgər hər hansı bir çimərlikdə xilas edicilər yoxdursa, xilas etmə texnika və vasitələr mövcud deyilsə, bu həmin ərazidə təhlükəsizlik tədbirlərinin görülmədiyini və bu kimi yerlərdən istifadənin təhlükəli olduğunu bildirir. Bəzən olur bəli, vətəndaşlar nəzarətsiz təhlükəli ərazilərdən istifadə edirlər və sonda da boğulma hadisəsi qeydə alınır və bilirsiniz ki, çimərliklərdə təhlükəsizliyin təmin olunmasında əsas məqsədlərdən biri də hava şəraitidir. Bildirmək istərdim ki, qanunvericiliyin tələbinə uyğun olaraq küləyin sürəti saniyədə 10 metrdən artıq olduqda çimərliklərdən istifadə etmək təhlükəli və qadağandır. Lakin əfsuslar olsun, bəzən vətəndaşlar hava şəraitinə də fikir vermirlər ki, sonda bədbəxt hadisələr baş verir. Və hər hansı bir bədbəxt hadisə baş verdikdə də, suda boğulma hadisəsi baş verdikdə də onun nəticələrinin aradan qaldırılması istiqamətində kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupları dərhal hadisələrə cəlb olunur. Bilirsiniz, axtarış prosesində bəzi məsələlər axtarışın gedişatına öz mənfi təsirini göstərir. Xüsusən küləkli hava şəraiti, görüntünün olmaması, eyni zamanda sualtı axınların sürətinin normadan artıq olması, bunlar hamısı axtarışlara mənfi təsir göstərir. Və bəzən də valideynlərin, xüsusən yaxınlarını itirmişlərin, suda boğulan vətəndaşın yaxınlarının da təzyiqlərinə biz məruz qalırıq. Düzdür, biz onu anlayışla qəbul edirik. Amma bir daha vətəndaşlara bildiririk ki, nəzarət olunmayan çimərliklərdən, təhlükəli ərazilərdən istifadə etməsinlər. Ehtiyatlı olaq. Ailəmizin,
yaxınlarımızın, sevdiklerimizin gözü suda qalmasın deyə ehtiyatlı olaq. Qadağan da demək olmaz deməkdir. Suya daxil olmaq olmaz deməkdir. Mənə heç nə olmaz, mən üzə bilirəm. Və ya balıqçı dayının mənə dediyi kimi, mən uşaq deyiləm ki batım, demək deyil. Təhlükə hər zaman var. Özümüzü qoruyaq. Özümüz özümüzü qoruyaq.